Paytaxt Bakıda saatlarımız 21:50-ni göstərir. Elə Bakı demişkən yazıcı Rüstəm Behrudinin Bakı haqqında yazdığı Hamıya qalib gəlib özünü satan Bakı adlı məqaləsi sadə bakılılar və sənət adamları arasında bir mənalı qarşılanmayıb. Yazarın məqaləsində Bakını bir tərəfdən əxlaqsız qadına bənzədib, digər tərəfdən anam bacım qədər sevdim deməsi onun haqqında cəmiyyətdə mənfi fikirlərin formalaşmasına gətirib çıxarıb. Bəstəkar Eldar Mansurov da məsələ ilə bağlı öz münasibətini bildirib. Bakı şəhəri əgər sənin üçün doğmadırsa, sən dediyimə görə, Bakı şəhəri doğrudan belə baxanda sənə hər şey verib, məsələn, həm kədərində, həm şərində, xeyrində. Nəyə görə sən bu Bakı haqqında belə düşünürsün? Əgər sevmirsənsə də Bakını, əgər istəmirsənsə də, heç olmasa ürəyində saxla onu, onu bir uza vermə.